Yeni Azərbaycan Partiyası Gəncə Şəhər Təşkilatı Sosial Şəbəkələr və Müasir Çağırışlar mövzusunda təlim keçirib. Təşkilatın sədri Naqif Həmzəyevin moderatorluğunda baş tutan onlayn forumda gənclərin sosial şəbəkələrdən səmərəli istifadəsi, Azərbaycan gəncinin onlayn platformada aktivliyi, informasiya müharibəsindəki rolu və bir sıra maraqlı mövzular müzakirə olunub. Təlimə məruzəçi qismində qatılan islahatçı Gənclər İctimai Birliyinin sədri Fərid Şahbazlı, Azxəbər.com informasiya portalının rəhbəri Hacıbəy Heydərli, gənc ifaçı Çinar Əməlikzadə mövzuya uyğun çıxışlar edərək bu istiqamətdə gənclərə öz tövsiyələrini veriblər. Əvvəllər biz sosial şəbəkələrə, belə deyək, boş zamanımızın keçdiyi bir virtual platforma kimi baxırdıq. Amma hazırda sosial şəbəkələr ictimai, siyasi, ideoloji mübarizələrin getdiyi, hətta bir çox hallarda dövlətlərə qarşı informasiya təxribatlarının həyata keçirildiyi bir, belə deyək ki, virtual məkana çevrilib. Və əlbəttə, bu virtual məkan gündəlik həyatımızın dəyişməz reallığıdır. Əgər belədirsə, əgər burada müharibələrin böyük hissəsi informasiya müstəvisində gedirsə, şübhəsiz ki, biz də bu müstəvidə çox aktiv olmalıyıq. Bilirsiniz, qarşımızda xain bir düşmən var. Bu düşmən informasiya sahəsində təxribatları dayanmaq bilmir. Ona görə bizlər də daha da aktiv olmalıyıq, öz belə deyək ki, bilik bacarığımızı daha da artırmalıyıq və sosial şəbəkələrdən daha akademik, daha professional istifadə etməyi davam etdirməliyik. Artıq biz qalib ölkənin qalib gəncləriyik və qalib gənclərin üzərinə çox böyük düşür. Bundan sonraki mərhələdə təbii ki, bu tipli webinarlarla, görüşlərlə biz daha da fəal olmalıyıq. Çünki düşmən həm də bizim içimizdədir. Yəni Azərbaycan sosial media segmentində biz bunun daimi fəallıqlarını görürük. Biz çalışmalıyıq ki, bundan sonraki mərhələdə hər zaman Azərbaycan həqiqətləri, dövlətçiliyimizin təbliği istiqamətində işlər aparaq, bu istiqamətdə layihələr həyata keçirək, sosial şəbəkələrdə daha da aktiv olaq, hər bir gəncimizin təşəbbüsləri dəstəklənsin. Bu baxımdan da dövlətimiz özü də maraqlıdır ki, istedadlı gənclər, fəal gənclər, aktiv gənclər ön plana çıxsınlar və mən xüsusi gənclərinə də minnətdarlığımı bildirmək istəyirəm ki, həm müharibədən əvvəlki dönəmdə, həm də ki, hazırki dönəmdə sözün əsl mənasında sosial şəbəkələrdə çox aktivdirlər, fəaldırlar. Qeyd edək ki, Yeni Azərbaycan Partiyası Gəncə Şəhər Təşkilatı bir qayda olaraq həyata keçirdiyi müxtəlif layihələr və konfranslarla mütəmadi olaraq müxtəlif mövzular ətrafında gəncləri bir araya toplayır və onların maarifləndirilməsi işinin təşkilində yaxından köməklik göstərir.